t funksiyası y üstü 2t çıxılsın 2t kvadratına, ht isə 4 çıxılsın 5t kvadratına bərabərdir. Y bərabərdir ft və y bərabərdir ht qrafikləri aşağıda göstərilmişdir. Y bərabərdir ft qrafiki yaşıl rənglidir. Qrafikin tənliyi belədir. Y bərabərdir y üstü 2t çıxılsın 2t kvadratı. Ft buradadır. Y bərabərdir ht funksiyası mavidir. Aydındır. Aşağıdakılardan hansı y üstü 2t çıxılsın 2t kvadratı bərabərdir 4 çıxılsın 5t kvadrat ifadəsinin cavabı ola bilər? Doğru cavabları seçin. Videonu dayandırın və cavabı tapmağa çalışın. Burada diqqət etməli olduğunuz məqam odur ki, y üstü 2t çıxılsın 2t kvadratı ft funksiyasıdır. 4 çıxılsın 5t isə bərabərdir ht. Başqa sözlə desək, t-nin elə qiymətlərini seçməliyik ki, ft bərabərdir ht alınsın. Həmin qiymətlər bu iki qrafikin kəsişmə nöqtələridir. Məsələn, 1T nöqtəsində 1T, Y1 nöqtəsi. Buradan aydın olur ki, FT1 HT1-ə, yəni Y1-ə bərabərdir. T bərabərdir T1 olduqda, FT bərabərdir HT. Çünki bu iki qrafikin kəsişmə nöqtəsidir. Davam edək. Başqa kəsişmə nöqtələri də var. T4, Y4. FT4 olduqda Y4 alınır. FT4-də Y4. FT4 bərabərdir HT4. FT4 bərabərdir HT4. Belə ki, Y üstü 2 vur T4, çıx 2T4 kvadratı ifadəsinin cavabı 4 çıxılsın 5 vur T4 kvadratına bərabər olacaq. FT və HT bir-birinə bərabər olduğu üçün T bərabərdir T4 olduqda bu iki ifadə bir-birinə bərabər olar. T bərabərdir T4. Bunlar qrafiklərin kəsişmə nöqtələridir. Bu qədər. Cavabları yoxlayaq. Doğrudur.